Həmin polis əməkdaşlar durublar, bir de buradadılar. Döyüzlərini hamısı. Neçəcün döyüblər sizə? 4 gün. Nə istədilər sizə? İstədilər ki, oğurluq şey boynuma götürüm, 2 dənə epizod. Halbuki heç biri mənə məxsus deyil. Yəni bundan əvvəl məhkumluğum olub, amma az yaşlı olmuşam. İçki cinayəti törədəndə çıxmışam, cəzamı çəkmişəm. Çək. Hə, bədəninizi göstərərdiniz də izləri. Ne çatı polis bölmesi? Para gelirsiniz. Yok yok. Yani yaparsınız. Bak ben kama bırakıp da adamı. Yok yok. Hey! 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 Böyle işte. Ay işlemet işlemet. Ay bu yani. Mama. İşlemet. Hey! Elvi çek, elvi çek. Mahkeme eyleme! Görürsünüz. Aparırlar öldürməyə. Xahiş edirəm, kömək edin. Cənab prezident. Məhkəmə sizi buraxıb mı?36 ya. Bir yetkili cavab verəcəkmi? Adam məhkəmə buraxsa niyə götürüb aparırsınız adamı? Hə, bir adam məhkəmə cərimə